Şüvalan qəsəbəsində yerləşən 400 megavatlıq Şimal 1 elektrik stansiyasının qaz turbininin rotoru dəyişdirilməklə əsaslı təmir edilib. 100 ton çəkisi olan rotor dəyişdirildikdən sonra köhnəsi modifikasiya üçün təmirə göndəriləcək. Bundan başqa stansiyanın sahil nasosxanasındakı nasosların və fırlanan torların dəyişdirilməsi, qazanların daxili izolyasiya örtüyünün yenilənməsi və başqa işlər həyata keçirilib. Əsaslı təmir zamanı sistemin stabilliyi funksiyası yeni nəsil 2 kanallı təsirlənmə qurğusu ilə əvəzlənib. Bu isə sistemin stabilliyini qorumaqla yanaşı dayanıqlığı da artırıb. Əgər indən sonra bir kanal sıradan çıxarsa, avtomatik ikinci kanal işə düşəcək. 8 grama qədər şərti yanacağa burada qənaət etdik bu ilə əlaqədar. Bu həm megavatı qaldırır, yəni ki, verilən yük, güc artır, həm də ki, hər kilovat saata deməli, istifadə olunan şərti yanacağı salır aşağı. Görülmüş işlər nəticəsində Şimal 1 elektrik stansiyasında 20 megavat itirilmiş güc bərpa edilib.